Əziz şagirdlər, bugün Qocalı faciəsinin il dönümü ilə bağlı keçiriləcək tədbiri açıq elan edirəm. Əvvəlcə tədbirimizə başlamamışdan əvvəl hamımız Qocalı şəhidlərinin ruhunu bir dəqiqəlik sükutlə yad edək. Azərbaycan xalqının da tarixində bu tür faciələr baş vermişdir və bu faciələr zəncirində Xocalı faciəsi ən böyük, ən kədərli bir hadisədir. Xocalı faciəsini əslində təkcə faciə adlandırmaq doğru olmazdı. Çünki faciə insanların iradəsindən asılı olmayaraq baş verən hadisələrdir. Xocalı faciəsi insanlığa qarşı törədilmiş ən böyük qətliyamdır. Xocalı faciəsi Azərbaycan xalqının soyqırım günüdür və bu gün ona görə də xalqımızın qan yaddaşında, can yaddaşında əbədi olaraq qalacaqdır. Azərbaycan xalqına qarşı törədilən bu soyqırım, ermənilər tərəfindən törədilən bu soyqırım, bu qətliyam, onlar Azərbaycanlı olduqları üçün edilmişdir. Özlərinin tarixdə baş verməmiş soyqırımını yalandan dünyaya car çəkən ermənilər 1992-ci il fevral ayının 25-dən 26-sına keçən gecə Azərbaycan xalqına qarşı misli görünməmiş ən ağır bir cinayət törətdilər, soyqırım törətdilər. Ən müasir silahlarla silahlanmış 366-cı moto atıcı alayın, Rus alayının köməyi ilə Xocalıya hücum edən ermənilər həmin gecə özlərinin maskalanmış simalarını göstərdilər. Bu sima ən böyük vəhşiliyin, ən böyük qəddarlığın fövqündə duran ermənilik idi. Hələ bələkdə olan körpəni qətlə yetirən ermənilik. Xocalı nə üçün hədəf seçilmişdi? Nə üçün məhz Xocalını hədəf seçdi ermənilər? Çünki həmin dövrdə Xocalı Qarabağın ən mühüm strateji əhəmiyyətə malik olan yaşayış obyekti idi. Qarabağda olan yeganə hava limanı Xocalıda yerləşirdi. Eyni zamanda Xocalı xalqımızın ən qədim yaşayış məskənlərindən, xalqımızın qədim mədəniyyətini özündə yaşadan yaşayış məskənlərindən biri idi. Xocalı faciəsi haqqında mətbuata birinci məlumat verən Azərbaycanın milli qəhrəmanı Çingiz Mustafayev olmuşdur. Həmin dövrdə Çingiz Mustafayev Azərbaycan televiziyasının müxbiri idi. Onun qeydlərindən oxuyanda görürük ki, o qeyd edir ki, fevral ayının 28-də biz hərbi vertolyotla qətliyan o törədilən yerə gələndə hələ vertolyot yerə enməmiş saysız hesabsız insan meyitləri gördük. Bizi ilə gələn polis işçiləri həmin meyitləri vertolyotlara yığmalı idi və amansızlıqla qətlə yetirilmiş ölən cəsədlərin üstündə qəddarlıqla müəyyən işgəncələr etmiş ermənilər, yəni görən cəsədləri görən polis işçiləri demək olar ki, işçilərindən ikisi deyil, huşunu itirdi. Çünki o qədər amansız vəhşilik törətmişdilər ki,
ölen insanların gözlerini oymaq, nə bilim, dərisini soymaq, uşaqları qətlə yetirmək, ölen insanların içində qocalar, uşaqlar, hətta elə bir səhnə var idi ki, ölen anasının döşlərini əmək südəmək körpə orada ölmüş vəziyyətdə qalmışdı və bu səhnənin qarşısında insan bu cür hissləri keçirməyə bilməzdi. Bu vəhşiliyi erməni xisləti eləyə bilərdi. Dediyimiz kimi, Çingiz Mustafayev bu hadisələri dünya mediasına çatdırdı. Xarici jurnalistlər də hadisə yerinə gəldi və o jurnalistlərin dediyinə görə onlardan biri deyir ki, biz dünyada çox faciələrin haqqında oxumuşuq, faşistlərin qəddarlıqlarını yəni öyrənmişik, amma dünya belə bir vəhşiliyin şahidi heç vaxt olmamışdır. Yəni, Xocalı soyqırımı tayı bərabəri olmayan, misli bərabəri olmayan bir faciə idi. Həmin faciə nəticəsində böyük bir şəhər yerlə yeksan olmuşdur. 613 nəfər qətlə yetirilmiş, 1275 nəfər girov götürülmüşdür. 8 nəfər ailə nəsilliklə yer üzündən silinmiş, 25 nəfər uşaq hər iki valideynini itirmişdir. Bu böyük dəhşəti unutmamaq üçün, əbədiləşdirmək üçün 1997-ci ildə ulu öndərimiz, əziz prezidentimiz, o dövrdəki prezidentimiz sərəncam verdi və hər il fevral ayının 26-sı saat 17:00 Xocalı şəhidlərinin anım dəqiqəsi kimi, sükut dəqiqəsi kimi qeyd olunur. Bugün Bakıda Xocalı prospektində Xocalı şəhidləri üçün böyük bir abidə qoyulmuşdur. Və bu abidə bugün bizim ant yerimizdir. Nə qədər tarix var, nə qədər yaşam var, Xocalı faciəsi bizim yaddaşımızdan heç vaxt silinməyəcək. Xocalı şəhidlərinin əziz xatirəsi bizim qəlbimizdə yaşayacaqdır. Xocalı şəhid şəhər kimi heç vaxt unudulmayacaqdır. Xocalı şəhidlərinin ruhu qarşısında baş əyirik, Allah onlara rəhmət eləsin. Əziz uşaqlar, siz də aşağı siniflərdən yəqin ki, Xocalı faciəsi haqqında müəyyən məlumatlar əldə etmişsiniz. Televiziya verilişlərindən, oxuduğunuz kitablardan, yəqin bu faciə ilə bağlı sizin də ürək sözləriniz var, deməyə sözünüz var. İndi sözü sizə verirəm. 26 fevral 1992-ci il, qışbaşı qar yağan sərt qış gecəsi. O gecə dəhşət yaşadı Xocalı. Elə bir dəhşət ki, hələ yer üzü belə müsibət, belə vəşlik görməmişdi. Evlərin şişləri od vuruldu. Torpaq qanı qərq edildi o gecə. Düşmən rəhm diləyən qocaya, xəstəyə, qadına aman vermədi. Uşaqları valideynlərinin gözləri qarşısında xüsusi qəddarlıqla qətlə yetirdilər. Qız qəlbindən əsir alındılar. Aramsız güllə yağışında qurtulub, ayağı yalın, başı açıq halda meşələrə, dağlara üst tutanların çoxusu yolda dondu, qar çıxınlarına düşdü. O gecə harada edəcəyini, kimdən imdad diləyəcəyini bilməyən uşaqların doğmalarının meyitləri arasında taş-baş halda qurutmalarını göz önünə gətirin. Həmin gecə Xocalı sakinlərinin üzləşdikləri müsibətləri hansı bir il yazsan, hansı bir il deyəsən, gələm acizdir bu vəşlikləri təsvir etməkdə. Şəhərin 800-dən artıq sakinin həyatına son qoyuldu bir gecənin içində. Tarixin hələ indiyə də şahidi olmadığı bu müsibəti yalnız insanlığını, mərhəmət hissini itirmiş ermənilər törədə bilərdilər. Diccə halinin üstündə hücum çəkdilər və əslində soyqırım törədərək bir şəhəri yer üzümüzdən tamam sildilər. Ermənilər törətmişlər vəşilikləri heç nəyilə müqayisə etmiş mümkün deyil. 31 il, düz 31 ildir ki, Xocalı şəhidlərinin narahat, nicaran ruhu vətən göylərini dolaşır, haray çəkir. 31 ildir ki, Xocalı dərdi, Xocalı ağrısı, Xocalı yarası qəlbimizi göylədir, ürəyimizi ağrıdır. Gözləyib, gizləyib zaman sirri, dəyişib dünyanın işi amalı, deyəsən yetişib qiyamət günü, vədəsiz küləklər əsir Xocalı. Sən
gəldi fevran 26-sı. Altana gərq oldu bulaqlarda su. Qəfildən vuruldu bir yurdun yası. Bir kəsə səsim çatmadı Xocalı. Od yağdı, el düşdü, küyə təşvişə, nalələr, fəryadlar, diləndə əşə, Allah da baxmadı bu haqsız işə, titrədik biz əsim əsim Xocalı. Uyuyan kəsləri yuxudan ayıld, qəlbimdə alışan bu həsrəti soyuld, qayıt sən yenidən özünə qayıt, qoy həsrətin sonu olsun Xocalı. Qoca cavan baxmadılar, Allahdan da qorxmadılar, neçə cana susatdılar, qaldı analar yaralı, can Xocalı, can Xocalı, vətənindən perik düşdü, illər, aylar da ötüşdü, məzarlıqlarda görüşdü, sinəsi dərdli qubarlı, vay Xocalı, vay Xocalı, əsir düşdü ana, bacı, bu dünyada böyük acı, hamımızın bir möhtacı, sən olmuşsan can Xocalı, can Xocalı, can Xocalı. İnsanlara qıymadan güllə ateşinə tutdular, yaşlı uşaq baxmadan yanarada attılar. Necə şəhid verdik, necə ana itirdik, necə illər gözlədik. Xocalı, ay Xocalı, könlümüz dərddən yaralı, gözümüz səndən aralı. Qəlbimiz düşməndən dağlı, Xocalı, ay Xocalı, gün gələr dərdimiz sana yetər, hər kəs öz yurduna dönər, şəhidlərin ruhu sevinər, Xocalı, ay Xocalı, sənin uğrunda döyüşməyə hazırıq, vətən torpağını qaytarmağa hazırıq, düşmənə hər cür əzab verməyə hazırıq, Xocalı, ay Xocalı, şəhidlərin qanı yerdə qalmayacaq, anaların haqqı düşməndən sorulacaq. İgid oğullar səni düşməndən qurtaracaq. Xocalı, ay Xocalı. O qarlı, şaftalı, müsibət dolu, gecəni hələ də unutmamışıq. Körpə harayına yetə bilməyən, çarəsiz ananı unutmamışıq. Şimdi on nəfəsli diyarımsan, ocaqlı canım qurban Azərbaycan. Əzilsən də əyin verin diyarımsan, bu çağına canım qurban Azərbaycan. Savaşlardan anlatıq çıxan zaman, tarixlərə baxışladın neçə qurban. Hər qoşunda bir parçası əsir qalan, torpağına canım qurban Azərbaycan. Hər ömrün gələcəyə bir yol açır, hər dostlara hoş niyyətli işıq saçır. Hər millət hər mənzilə isti açıq, qucağına canım qurban Azərbaycan. Necə gizli sərbət yatır qucağında, neçə ölkə od aparır ocağında. Azadlığın al rəmzi var bayrağında, bayrağına canım qurban Azərbaycan. Ey əziz şəhidim, şad olsun ruhum, sənin cürrətinə borcudur yurdum. Zəfər sevincin yaşatdın bizə, əhdinə, əzminə mən qurban olum. Güdəmir yumruğuna, diş duruşuna, gözünə, qaşına, yaraşığına, yatdığın torpağın hər qarşına, o silinməyən adına mən qurban olum. 26 fevral o qanlı gecə, böyük bir faciə gördü Xocalı. Yer göydə anladım onun halına, viranlar şəhərə döndü Xocalı. İpi başqasında olan düşmənlər o gün Xocalıya hücum etdilər. Nə qoca, nə qadın uşaq demədən yüzlərlə masumu şəhid etdilər. İşgəncə verdilər, əzab verdilər. Bu cür vəhşiliyi tarix görmədi. Nə qədər körpələr yetim qaldılar, çoxunun taleyi heç bilinmədi. Bu cür faciəni unutmaq olmaz. Bu bir soyqırımdır, dünya sussa da. Misli görünməmiş bu vəhşiliyi bizlər unutmarıq, kim unutsa da. Cəzasız qalmadı bu nedənlər. Mərd oğullarımız hesab sordular. Qisas qiyamətə qalmayacaqdı, bunu o qatillər unudurdular. Uşaqlar, doğrudan da qisas qiyamətə qalmadı. İstər Xocalı şəhidlərinin, istər birinci Qarabağ müharibəsində öz canlarını vətənin azadlığı uğrunda, torpaqlarımızın azadlığı uğrunda
qurban verən şəhidlərimizin qisasını biz düşməndən aldıq. 2020-ci il sentyabrın 27-sində başlayan 2-ci Qarabağ savaşında xalq, dövlət və ordu bir yumruq kimi birləşərək dəmir yumruğa çevrildi və Ali Baş Komandanımızın dediyi kimi bu dəmir yumruq mənfur düşmənin başını əzdi, ona layiqli cavabı verdik. Müzəffər ordumuz düşməni torpaqlarımızdan qovdu. 30 illik həsrətə son qoyuldu. Düşmən tapdağı altında inləyən Cəbrayılımız, Qubadlımız, Zəngilanımız, Laçınımız, Kərbəcərimiz, Azərbaycanın mədəniyyət beşiği olan Qarabağın brilliant qaşı hesab olunan Şuşamız özümüzə qaytarıldı. Bugün düşmən tapdağından azad olan torpaqlarımızda üç rəngli bayrağımız dalgalanır. Və biz inanırıq ki, bu üç rəngli bayrağımız dalgalanan torpaqlarda olan azadlığımız əbədi olacaq. Düzdür, ermənilər bugün də öz erməni hissətindən əl çəkmir. 2020-ci il noyabr ayının 10-da imzalanmış üst tərəfli sülh sazişinin tələblərinə əməl etmir. Amma biz inanırıq ki, Ali Baş Komandanımızın, ulu rəhbərimizin siyasi kursunu keçmiş, bugün Azərbaycana layiqli rəhbərlik edən cənab İlham Əliyevin apardığı siyasət nəticəsində biz bu işə də nail olacağıq. Bugün bizi gözləyən hələ düşməndə olan torpaqlarımız geri qaytarılacaq və müstəqil Azərbaycanımızın sərhədlərinin bütövlüyü təmin olunacaqdır. İnanırıq ki, Azərbaycan bugün, müstəqil Azərbaycan bugün irəliyə doğru böyük inanlı addımlarla irəliləyir və bu irəliləyiş, bu inkişaf həmişə daimi olacaqdır və Azərbaycan dünyanın ən inkişaf etmiş ölkələrindən birinə çevriləcəkdir. İnanıram ki, bugün part arxasında oturan siz gənclər də gələcək müstəqil Azərbaycanımızın gözəl qurucuları olacaqsınız. Bu işdə sizə də böyük uğurlar arzulayıram.